Мы стали сильнее, потому что мы вместе. За нами правда. Rusya Prezidenti Vladimir Putin ülkesinin Ukrayna'nın Kherson, Zaporojye, Donetsk ve Lugansk bölgelerini resmen ilhak ettiğini açıklayıp, Putin deyip ki, dört bölgenin insanları ebedi olarak Rusya'nın vatandaşı olur. Rusya'nın həmin ərazilərdəki nümayəndələri ilə birləşmə barədə sənədlər artıq imzalanıb. O, həmçinin özünün başlattığı müharibədə Ukraynanı sülh danışıqlarına dəvət edib. Amma biz Donetsk, Lugansk, Zaporojye və Xersonda insanların seçimini müzakirə etməyəcəyik. Onların seçimi edilib və Rusiya ona xəyanət etməyəcək. Putinin çağırışına Kiyevdən də cavab gecikməyib. Zayavka Ukrayna na vstup u prishvidshenomu poryadku v NATO. Dövlət başçısı Volodymyr Zelenski Ukraynanın NATO'ya təcili üzvlüyü üçün müraciət etdiyini açıqlayıb. O deyib ki, ölkəsi Rusiya ilə danışıqlara hazırdır, amma bunu Putin'dən başqa bir dövlət başçısı ilə edəcək. Rusiyanın yeni ilhaq etdiyi əraziləri də nüvə çətirinə salacağı gözlənilir. Bu isə Ukraynanın həmin əraziləri azad etmək istəyərkən nüvə silahı tətbiqinin risklərini artırır.